Herkese salam, kanalımın değerli izleyicileri. Kanalımda ve yeni bir videomda hoş gördük her birinizi. İndi deyəsiniz ki, bu kız bir gün gəlir video paylaşır, bir ay yoxa çıxır. Düzdür, çoxdan da video paylaşmıram. Düzü kanalımda biraz problem var idi. Dedim həll olunsun problem. Sonra başlayıb davam edərəm vloglarıma. Şükür Allaha həll olundu. Həm də ki, bir hadisə baş verdi. Ona görə də əlimə heç nə telefon götürmürdüm, nə vlog çəkmirdim, heç həvəssiz idim. Dedim, inşallah hər şey öz qaydasına düşsün, yenidən davam edib vloglarımı çəkərəm. O da nə hadisədir, inşallah yaxın günlərdə onu da sizlərə açıqlayacağım. Görürsünüz ki, bağım bağçam da yarımçıq qalıbdı. Heç bağa bağçaya da keçmirdim. Bir iş görmək istəmirdim da bir sözlə. Şükür Allaha hər şey yaxşıdır Allahın köməkliyi ilə. Bağımı bağçamı da yarısını əkmişəm, yarısı elə durur. Orada gördüyünüz o kişnişi yığıb götürəcəm təmiz. Çünki bu təzələri böyüyüncə onu yavaş-yavaş işlədərəm. Bu bir yarısını, burada da yeri yarısını belləmişik. Bura xiyar əkəcəm. İnanırsınız ki, hava da bizə imkan vermir. Neçə gündür yağış da yağırdı bizdə. 5 gün yağış yağır, bir gün günəş çıxır. Havalar bizdə tam hələ isinməyib. Yağış yağsa da hava yaxşıdır, amma ki, yağışlı havada da bağda bağçada işləmək olmur. Bir iş görmək olmur. Nəsə dedim, gəlmişkən bağa, gəldim buradan biraz kahı yığam. Salat eləyəcəm uşaqlara. Dedim, gəlmişkən bugün başlayım, vlog çəkim. İnşallah ki, vloglarım bir davamlı olar, bir problem çıxmaz Allahın köməkliyi ilə. Uşaqlara salat eləyəcəm. Dedim, gəlim, kahı yığım. Bu gördüyünüz buradakı bu kahının keçən ildən toxumları tökülmüşdü. Hərəsi bir tərəfdə göyərmişdi. Mən də yığdım, gətdim bunu belə qəşəngcə bura səlqəli əkdim. Dedim, tez inkişaf eləsin. O da ki, gəlib qəşəng inkişaf eləyibdi. Amma təzəsini əkmişəm. Hələ bunlar balacadır. Yığıb bunları işlətmək olmur. Dedim, yuyum, qəşəng suyu təmiz çəkilsin də sulu-sulu qalmasın. Qonşunun da xoruzunun səsi imkan vermir ki, video çəkəsən. Yarpaqlarını yığın, böyük yarpaqlarını. Bizdə uşaqlar o qədər xoşlayır ki, bunu. Elə hər ikisi də xoşlayırlar kahını. Həm salatda yeyirlər, salat hazırlayanda, həm də ki, belə. Yenə yağış yağır bugün. Çiskin yağış atır. Yusifi sağ olsun. Dünənlərin mamasına kömək elədi. Buranı Yusif belləyibdi. Qazıbdı. Dünənlərim köməklik elədi. Amma bugünlərim deyəsən bağda bağçada bir iş görə bilməyəcək. Çünki yağış yağır çiskin. Əgər davam etsə axşama kimin bir iş görə bilməyəcək. Yox, əgər dayansa, yağmasa bir iş görmək olacaqdır. Bunlar da qarağatdır. Qarağatın mürəbbəsi çox qəşəng olur. Bağda bağçada da bütün ağaçlarımızı kəsdik. Niyə kəsdik, onu da deyim. Ağaçlarımızı niyə kəsdik? 2 dənəsini saxlamışıq. Burada zoğal ağacıdır. O biri də armud ağacıdır. Onları saxladıq. Çünki gilas ağacı var idi. Amma ki, nə qədər dərman vururduq, nə inirdiksə gilasa qurt düşürdü. Uşaqlar da onu yığıb yemirdilər. İnan ki, üstündə o qədər meyvə gətirirdi ki, amma bir dənəsini yığıb yeyə bilmirdik. Qurtlanırdı. Neçə ildir gör, biz buradayıq. Gələn ilsindən əkmişik. Hər ildə qəşəng bol meyvə gətirir. Amma o qurdun dərdindən uşaqlar onu yemirdi deyə biz də dedik ki, hava yerə qalmasın. Götürdük, kəsdik hamısını. 2 dənəsi yaxşı armud qəşəng gətirir, bir də zoğal. Ona görə bunları saxlamışıq.
İndi bilmirəm, armud bu il hələ ki saxladıq. Armud keçən il çox qəşəng gətirmişdi. Bu il bilmirəm nətər olacaqdı. Deməli bağda gilas ola. Biz bazardan gilas alıb gətirirdik hər il. Ona görə dedik ki, elə boş-boş burada durmasın. Adı olsun ki, bağda gilasımız var, amma ki ondan dərib yeyə bilməyəsən. Elə onlandırsa bunları kəsək götürək. Biz də kəsik götürük. O başdakı da nanədir, göyəribdir. Nanəni də yarısını onu da yığıb qurudacam. Mən elə çox nanə işlətmirəm düzü. Ən çox döyğədə işlədirəm, bir də yarpaq dolmasında. Elə çox nanə xoşlamırlar bizdə. Ona görə bir dəfə yığıb qurudacam. Bilmirəm də. Palçıqlıdır. Bunları aparıb indi yaxşı yuyacam. Dəsmala bükəcəm ki, təmiz suyu çəkilsin. Salat hazırlayanda salat sulu olmasın. Burada da buna baxın hələ. Keçən il bura ətot əkmişdim. Bu ətotların toxumuna bax. Bunların hamısını gərək çıxardam. Ştil eləyəm başqa yerə. Buna baxın hələ. Gedeyim indi evə. Aparım ilk öncə bunu yuyum. Bunları büküm ki, bunların suyu çəkilsin. Burada da biraz şüyüd toxumu səpmişəm. Hamısı göyəribdir. Yağışçıq oldu deyə, ona görə hamısı tez göyərdi. Burada xiyar toxumları əkmişəm. Belə plasmas stəkanlara əkdim. Dedim evdə göyərdim ştillərini. Sonra aparıb torpağa əkərəm. Belə əkmişəm, padnuslara yığmışam. Kuxnada pəncərənin qarşısındadır. Qəşəng böyüyüblər. Bir yarısılarını, bunları biraz bir həftə fərq var da, elə bir ki, bunlar biraz balacadır. Bir həftə gec əkmişəm, amma bunları bir həftə tez əkmişəm. Burada da bir dənəsi nəsə belə olubdu. Buna nə olubdu bilmirəm. Bilmirəm. Bunu götürüm buradan. Bu ikinci dəfə əkdiklərimdə olur. Bax, belə bir hallar. Beləcə quruyub, düşürlər. Bilmirəm, niyə indi toxumları fərqli-fərqlidir. Bunun toxumu başqadır, bu təzəkdiklərimin toxumu başqadır. İndi bunlar da qəşəng burada böyüyüblər, amma çox qan deyiləm də belə böyüsün. Havanı gözləyirəm ki, hava tam isinsin. Yerini düzəldim, bunları da əkim. Bu suzlu deyəsən, buna da gətirim, su töküm. Hansı suzlusa onlara su töküm. Su vermişəm düzü. Elə çox su vermirəm. Hələ əkəndən bəlkə də birinci dəfədir ki, bunları belə qəşəng su verirəm. Suyu çox vermirdim, amma indi su verəcəm. Deyəsən suzdur. Bir də torpaq doldurmalıyam ki, burada stəkanla ştilin ara məsafəsi çoxdur. Bunlara torpaq verim. Qəşəng ştillər olsun. Belə. Yudum. Qaldı töyğün sinəti. Onu da yuyum. Sezar salatı hazırlayacağım. Sezar. Amma mən biraz fərqli hazırlayıram. İndi hazırladıqca onu da sizlərə çəkəcəm. Əsas bu kahının suyu təmiz çəkilsin. Töyğün sinətini də yuyum. Suyu çəkilsin. Bir qalıb suxarisi. Onu da gedib indi alıb getirəcəm. Toyuğun sinətini də yudum. Bunun burada suyu çəkilsin. Bir də pomidorları da yudum. Mən o ən balaca pomidordan heç vaxt istifadə etmirəm. Belə pomidor alıram. O qədər bərkdir ki, yəni yumuşaq deyil. Rozva pomidordur. Bundan əlavə edirəm. Doğrayıram. Çox qəşəng dadlı, ləzzətli alınır salatda. İndi deyəsiniz, düzgün hazırlanmırsan, bunu o salatın pomidoru deyil. Amma ki, nəsə mən bunun dadını xoşlayıram. Qəşəng olur, bunu da yudum. Dedim, suları təmiz çəkilsin. Onsuz səhər-səhərdir. Səhər-səhər hələ salat hazırlamayacağım. Ya günortaya hazırlayaram, bilmirəm, ya da ki, axşama yaxın hazırlayaram. Salatın
Bütün ərzaqlarını hazır etmişəm. İndi isə keçirəm. İlk öncə toyuğun sinətini doğrayam. Bunu qızardacağam yağda. Bu da pendirli mayonezdir. Bu suxarıdan aldım. Bundan əlavə edəcəm. Salata 3 ədəd aldım. İndi bilmirəm hamısını əlavə edəcəm ya yox. Bir də ki, onu da deyim ki, mən yumurta əlavə etmirəm bu salata. Çünki yumurtalı xoşlamırlar. İndi ilk öncə toyuğun sinətini doğrayım. Bunu yaxşı qovurum. Bişsin bu. Əvvəllər düzüb qaynadıb, sonra doğrayıb biraz yağda qovururdum. Amma indi elə etmirəm. Elə bir dəfəlik doğrayıram. Yağda qovururam. Həm də bişir. Tez bişir. Xırda-xırda doğrayıram da tez bişir. Burada duzun istiotunu da əlavə edəcəm. Biraz da istiot əlavə edəcəm. İstiot zövqə görədir. Yəni istəsəz əlavə etməyə də bilərsiniz. Vam odda qapağını da örtəcəm. Burada bişəcəkdir. Heç bir su əlavə etməmişəm. Öz suyunu buraxıbdır. İndi öz suyunda yaxşıca bişir. Sonra da yağa düşəndə qızardıb götürəcəm. Toyuq əti bişincə mən də başqa ərzaqları hazırlayam. Necə hazırlayıram? Əvvəllər qat-qat yığırdım. Ən sonda üzərinə mayonez əlavə edirdim. Onda nəsə heç dadlı, ləzzətli alınmır. Dadının da ləzzətini xoşlamırdılar da. Amma indi necə hazırlayıram? Bu üsulu təzə öyrənmişəm. Qarışıq hazırlayıram. Bütün ərzaqları doğrayıb yığıram bir qabın içərisinə. Süfrəyə verəndə mayonezini əlavə edirəm, verirəm süfrəyə. İnan ki, o qədər dadlı, ləzzətli olur ki, o cür hazırlayanda. Bütün hamısının dadı qarışır bir-birinə. İndi keçim göyü doğrayım birinci kahına. Düzdür, kahı çoxdur. Mən bunun hamısını hazırlamayacağım. Bir yarısını hazırlayacağım, yarısını saxlayacağım. Rahat qarışdırım deyə mən bir qazan götürdüm. Qazanın içərisində hazırlayacağım. Pendiri də rəndədən keçirdirəm. Demək olar ki, hazırdır. Bircə qaldı əti. Ət də hazırdır, amma gözləyəcəm ki, bu tam soysun. Çünki isti-isti əlavə etsəm, pendiri əridə bilər. Ona görə gözləyirəm ki, tam soysun.
Şarında hələlik ikisini əlavə etmişəm. Şimdi bilmirəm. Qarışdırın. Əgər az olsa əlavə edirəm. Məncə az olmayacaq, bəs edəcək. Mayonezini də əlavə edib. Salatım artıq hazırdır. İnan ki, bir dəfə də mən hazırladığım qaydada hazırlayın. Fərqi özünüz hiss edəsiniz ki, necə dadı, ləzzətli alınır bu cür hazırlayanda. Göz haqqınızı halal edin. Allah hər kəsin ruzisini bol etsin, qazanını qaynar etsin inşallah. Bugünlük də məndən bu qədər olsun. Sağ olun, Allaha əmanət olun. İnşallah gələn bir videolarda görüşmək ümidi ilə sağ olun, hələlik.